Azərbaycan Prezidenti İlham Əliyev sentyabrın 10-da Astanada Bosniya və Hersegovinanın rəyasət heyətinin üzvü Bakir İzzetbekoviç ilə görüşüb. Görüşdə ölkələrimiz arasında müxtəlif sahələrdə əməkdaşlıq əlaqələrinin uğurla inkişaf etdiyi vurğulandı. Söhbət zamanı iki tərəfli münasibətlərin hazırki vəziyyəti və inkişaf perspektivləri ətrafında fikir mübadiləsi aparıldı. Eyni zamanda Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı danışıqların indiki vəziyyəti və perspektivləri müzakirə olundu. Azərbaycan Prezidenti İlham Əliyevin Qazaxıstan Respublikasına işgüzar səfəri sentyabrın 10-da başa çatıb.